Müsahibim Dünya Azərbaycanlıları Kongresi Daimi Şurasının sədri Əjdər Xalızadədir. Xoş gördük. Sağ olun, bəyə təşəkkür edirəm. Eşitdiyimizə görə İran hökuməti Azərbaycana nota verirdi. Dünya Azərbaycanlıları Kongresindən bağlı, onun fəaliyyətindən bağlı. Bu nota niyə mətbuatda elan edilməyibdi, heç kimə deyilməyibdi? Demək ki, bu nota verilibdir, baxmayaraq ki, Tehran rejiminin rəsmiləri burada onu inkar edirlər. Amma notanı fars dilində mən oxumuşam, sənədləşdirilibdir, Azərbaycanın rəsmi orqanlarına verilibdir. Hətta demək ki, Azərbaycana Daxili İşlər Nazirliyinə verilib, oradan bir polkovnik Sabir bəy Rüstəmxanlıya və Daxın işçilərinə zəng açıb ki, orada istintaq prosesi gedir və bu notanın özünü rəsmi şəkildə mən görmüşəm, amma ona görə ki, rəsmi sənəddir, daha mənə verməzlər, farsçada oxumuşam. Onun da Hicri Şəmsi Günəş ili ilə 1392, yəni 10 gün bundan qabaq, 5-ci ayın 10-da. Onunda və hətta orada yazılıb ki, biz də Tehran rejiminin adamı o izi itirmək üçün səfir. Yazılıb ki, biz bunu gündəm qəzetindən götürdük, DAK belə bir tədbir qoyub, orada İran adlanan yeri parçalamaq istəyirlər və Azərbaycan Cumhuriyyətində fikir keçirtmək istəyirlər Tehran rejiminə qarşı, aydıncasına yazıb və onun da altını da səfir özü imzalayıbdır. Özü imzalayıbdır, 100% plus 100%. Niyə bu dəfə gizlincə bu işi görürlər? Onda demək özləri demişəm, bu işi mühəndislik eləyiblər ki, yəni bu dəfə nə cür DAK-a qarşı, milli faallara qarşı, güneylilərə qarşı bu işi görsünlər və orada bir şey var. Geçsin səfir yazsın, təzədən olsun. Birinci xəttə gedir ki, aramızda qəbul olunmuş, yazılmış müqavilələrə əsasən qərardır bu işlər olmasın. Orada birinci səfirdə gedir. Yəni, Azərbaycan dövlətinin rəsmilərinə, Xarici İşlər Nazirliyinə kimsə ilə müqavilə, onu orada açıq-açana yazıb və beləliklə istəyirlər ki, yəni, göstərsinlər ki, cəmaata və güneydəkilərə, baxın görün ki, Azərbaycan Cumhuriyyəti dövlətində də belə gücümüz çatır ki, hələ narkotika satanları göndəririk, casusları göndəririk ki, heç demokratik yoluna fəaliyyət aparan, istiqlal, güçlülük deyən, millətinin haqqını harayırıyan bir DAK-ı da oradan biz demək ki, silib süpürəcək. Azərbaycan Respublikasının konstitusiyası var. Bəli. Konstitusiya görə hər bir vətəndaş, hər bir insan bu ölkədə öz fikrini azad şəkildə ifadə edə bilər, toplaşa bilər, yəni birlik şəkildə ifadə edə bilər, müxtəlif dövlət qurumlarından, o cümlədə xarici diplomatik misiyaların ofisləri qarşısında öz fikirlərini bildirə bilər. Necə? Avropa ölkələrində olduğu kimi, Avropa Şurasının üzvü kimi. Belə olan halda Azərbaycanın Daxili İşlər Nazirliyi sizə qarşı yəni, cinayət işi qaldıra bilərmi? Bu, sizi dindirə bilərmi? Çünki Azərbaycanın həm beynəlxalq öhdəlikləri var, həm konstitusiya öhdəlikləri var. Mən fikir eləmirəm ki, bu işi Azərbaycan Cumhuriyyət Dövlətinin Daxili İşlər Nazirliyi bu dərinliyə gedər. Amma Sabir bəy Rüstəmxanlı, o şəxs ki, bu istintaqı aparır, onunla özü danışıb, deyir ki, bəli, o da deyir, belə bir şey var, mənə tapşırılıq verib, deyir. Mən də bu işi görürəm. Amma məsələ budur ki, hansı quruma qarşı, hansı şəxslərə qarşı, yəni o qurum, o şəxslər ki, 20 ildən artıqdır bu Cumhuriyyətin bayrağı altında hələ Respublikada dalğalanmamışdan qabaq onun altında fəaliyyət göstəriblər, bu dövləti və bu dövlətçiliyi müdafiə ediblər, Azərbaycanın demək ki, işğal olunmuş topraqlarında o erməni ifşa ediblər, Azərbaycanın güneyindəki məzlum xalqımızın vırılıb, kəsilib, indi də zindanda inildəyənlərin haqqını müdafiə edibdir. Yəni, Azərbaycan Cumhuriyyəti dövlətində görürlər ki və görürlər də ki, əgər DAK, gedir demək ki, Brüsseldə, Vaşintonda, nə bilim ki, Avstraliyada durub bu millətin haqqını haraylayırsa, bu günləri beləncə istintaqı aparmaq və beləncə tora düşmək, yəni istər səfiri Tehran səfirinmi, istər Tehran rejiminin bu başqa qollarının oyunudur, bu tora düşmək yaxşı deyil və bu da nədən gəlir? Bu da ondan gəlir ki, bunlar yenidən bir oyuna başlayıblar Tehran rejimi, ora bir nəfəri gətirib, ay prezident gəldi, Seyid Həsəni Fridunun ruhanı gəlib, hər şey düzələcək, biz də millətimizə deyirik, o konferansda da demişik. Ay Azərbaycan Türkiyə, allanma, bunlar alladırlar. Allandın, məşrutə getdi, allandın, sərdar getdi, allandın, xiyabanı getdi, pişəvəri getdi, ayatla şəriyyət mədanı getdi, hərəkat getdi. Biz deyirik, allanma, əlbəttə millətimizə aiddir. Ona görə də qədər istəyirlər ki, indidən bu millətləri, dövlətləri alladılar və Azərbaycanı da ki, müstəqil bir ölkə kimi özləri qəbul etməyir. Belə göstərirlər ki, bizim sözümüz Azərbaycanda gedər, getməz. Burada ayrı mətbuat var, ayrı vicdanlı insanlarımız var, Türk milləti var, bu imkansızdır. Bir neçə gün öncə Güney Azərbaycan Milli Oyanış Hərəkatının lideri, tanınmış Azərbaycanlı, Mahmud Əli Çehrəqanlı Bakı aeroportundan geri qaytarıldı, ölkəyə buraxılmadı və o 2006-cı ildə də Azərbaycandan çıxarılıbdır. Eyni zamanda Türkiyəyə buraxılmadı və Çehrəqanlı iddia edir ki, bu İran hökumətinin təzyiqi nəticəsində olur.
Mümkündür mü bu? Azərbaycanlı ölkəsinə gələ, vətəninə gələ, öz bayrağını öpməyə gələ, onu ölkəsinə qoymalar. Biz şəxs olaraq da, təşkilat olaraq da dəfələrlə bu məsələni qınamışıq. Hətta demək ki, Mahmud Əli bəy Seyrəcanlını biz keçən qurultayımıza da dəvət eləmişik Ukraynaya və çalışmışıq ki, o adam öz ölkəsinə gəlsin. Biz hər yerdə, hər bir türkün hüququnun müdafiəsinə biz qalxırıq. Müdafiə də edəcəyik. İstər bu Türkiyə türkü olsun, Azərbaycan türkü olsun, Özbək türkü olsun. Amma Azərbaycanın keçmiş prezidenti Heydər Əliyev deyir ki, bu bütün Azərbaycanların vətənidir. Cənab Prezident İlham Əliyev deyir ki, bu 50 milyonluq Azərbaycanın, bu adam da vətəninə gəlir. Nəyə çıxartmaq bunu? Diyor, buna demək ki, əgər bugün vizada bir problem var, səfirliyin borcu odur ki, deyər bu sənəd, düzdür, o birisini gətir, gətirməsi onda. Bu adam, bağışlayın, bu adam istəyir ki, gəlir öz vətəninə, bu Azərbaycan dövlətinə qarşı deyil, Azərbaycanın milli rəmzilərinə qarşı deyil, Azərbaycan dövlətini qəbul edir. Ona görə də bu Güney məsələsində harayılır, haqqı da vətəninə gələ, biz dəfələrlə qınamışıq. Kimsə Tehran rejimini sevindirməməlidir. Tehran rejimi bir türk vırlanda sevinirsə, bu bizim dövlətçiliyimizin, dövlətimizin və gələcəyimizin zərərinə qutarar. Siz necə qiymətləndirirsiniz? Həsən Ruhani devrində ilk dəfə olaraq yeni Güney Azərbaycan Milli Oyanış Hərəkatı İranda açıq şəkildə özünü elan etdi. Və onun liderlərinin hamısı həbs edildi. Həsən Ruhani dövrü Güney Azərbaycan üçün, İranda yaşayan Azərbaycanlılar üçün nə vədidir? Həsən Ruhani, Həsən Fridunun Ruhaninin hakimiyyəti heç bir şey verməyəcək. Bizim soydaşlarımız bilməlidirlər. Dünya da bunu bilir. Bu İran adlanan yerdə quruluş sistem fəqih usul idarəsidir. Fəqih usul idarəsi. Yəni 12-ci imamın yer üzündə olan nümayəndəsinin hükumətidir. O desə ölün, ölün, öləməlisən, desə qalın, qalın. Yəni hər bir, bağışlayın, hər bir şey Seyid Əli Xamenei'nin əlindədir. Bu dövlətin dalında böyük bir dövlət var, dərin dövlət var. Bu da fəqih üsul idarəsidir. Fəqih üsul idarəsində demokrasi adlı bir şey, azadlıq adlı bir şey, millətlər adlı bir şey yoxdur. Xumeyni deyirdi ki, biz ümmətik, millət yoxdur bizdə. Ona görə də bu günləri xala xətirim üçün duracaq Həsən Ruhani deyəcək, hə, qom, qom deyir, millət deyir. Qomların firqələri, yəni hesab edin, əgər bir dənə zərdüştülər var orada və yaxud üzlərinə ermənilər, durub onun haqqından danışmağı gətirib elə bilir ki, Azərbaycan türkünün 35 milyon insanın demək, tarixi haqqını kənarında qoyur, yəni onu deməsin. Ona görə də son günlərdə göründü ki, Seyid Həsən Ruhani bu sistemə dəyanaraq, onun konstitusiyasına dəyanaraq, öz əməllərinə görə heç bir haq bu türkə verməyəcəklər, Azərbaycan türkü onu heç də gözləmir. Hələ o hakimiyyətə gələrkən, elə siz söylədiniz, Azərbaycanlılar qanunu yolla istədilər fəaliyyət etmək üçün hələ bir təşəbbüsdə bulunub adlarını bunların dəftərində qeydiyyatdan keçirsinlər. Heç sad etmədən 50 zindan verdilər. Ölümləri ilə qərbə yaxadı bu insanlar. Ona görə də bu rejim, söhbət Həsən Ruhani o rejimdə nə idi ki? Rəfsən canı da gəldi getdi, Xatəmi də gəldi getdi, bundan da çox ilimlidir, bu 18 milyon gətirib, bu 22 milyon gətirmişdi. Bunlar amma hamısı, amma Həsən Ruhani bir söz deyil. Deyil, bir millət var, Farsdir, bir ölkə var İrandir. Bunu Rıza Şah da deyirdi, deyil. Rıza Şah da gətir, dedi, bir millət Fars, bir dövlət İran, adında qoydu İran, sartı İran qoydu. Bu Ruhani dondur. Ruhani də orada bir çarə deyil. Gəldiyi gündən də dəfələrlə təkrar edir. Deyir ki, ağa nə desə, başdakı fəqih. Nə desə, mən ona tabiyyəm. Bu oyunun hamısı ona görədir ki, İran adamından yerdə xalqların türkün haqqı yesinlər və heç bir haqq da verməyəcəklər. Zaman qazanırlar, zamanı demək ki, əldə edirlər və gələcəkdə də görəcəyiz bu adamı da yola salarlar. Ancaq mən əminəm ki, Azərbaycan türləri Azərbaycanda ayıqdırlar Azərbaycanın güneyində və bir məsələ var. Bu bölgədə millətlərin davası gedir. Millətlər davası gedir. Azərbaycan türkü də, bölgədə olan türklər də bu davanı şanlı keçirdəcəklər və yüzillikdə basqıdan qutaracaqlar.